Ölkədə əslində ciddi avtoritar bir rejim mövcuddur. Seçki sistemi faktiki olaraq ləğv edilib. Yerli özünü idarə etmə sistemi mövcud deyil. Parlament prezident aparatında yazılmış siyahı əsasında müəyyənləşdirilir. Prezident seçkilərində seçkilər saxtalaşdırılır. Seçki komissiyaları tamamilə hakimiyyətin nəzarəti altındadır. Sərbəst toplaşma azadlığı məhdudlaşdırılır. Ölkədə 80-dən artıq siyasi məhbus var. Mətbuat, xüsusilə ilk növbədə televiziya kanalları tam şəkildə Azərbaycan hakimiyyətinin nəzarəti altındadır. Belə olan bir halda Azərbaycan hakimiyyətinə görünür ki, hətta belə bir şərtlər daxilində fəaliyyət göstərmək kifayət etmir. Onlar daha avtoritar bir rejim qurmağa cəhd göstərirlər. Ona görə zaman-zaman Azərbaycan konstitusiyasında dəyişiklik edilir. Konstitusiya qəbul edildikdən sonra hər 7 ildən bir konstitusiyada dəyişiklik edilməsi ilə bağlı referendum keçirilir və bu referendumlarda adətən negativ dəyişikliklərlə bağlı keçirilən referendumlardır. Xatırlayırsınızsa, 2002-ci ildə referendum keçirildi və proporsional seçki sistemi ləğv olundu, parlamentin səlahiyyətləri məhdudlaşdırıldı, Müsavat Partiyası 2000-ci ildə seçkilərdə qalib gəlmişdi, proporsional seçki sistemi üzrə qalib gəlmişdi. Mənə gəl ki, bu amilin də xüsusi rolu oldu və eyni zamanda prezidentin səlahiyyətlərinin onun fəaliyyət göstərmək imkanları olmadığı dövrdə parlamentin spikerindən baş nazirə keçməsi məsələsi həll olundu. O zaman biz bu referenduma qarşı çıxdıq, bunun antidemokratik dəyişikliklər olduğunu bəyan etdik və bildirdik ki, bu ailə içi məsələlərə aiddir. Yəni, ailənin hakimiyyətini gücləndirmək məqsədinə xidmət edir. O dövrdə bizim oponentlərimiz deyirdilər ki, bu belə deyil. Onlar bəyan edirdilər ki, başqa ölkələrdə də prezident öz səlahiyyətlərini icra edə bilmədikdə səlahiyyətlərin baş nazirə keçməsi təcrübəsi var. Ancaq biz bunun məhz Azərbaycanda ailə hakimiyyətini möhkəmləndirərək işinə xidmət etmək məqsədi ilə edildiyini bəyan edirdik. Dediyimiz həqiqət oldu. Bilirsiniz ki, Heydər Əliyev həyatının sonuna yaxın öz səlahiyyətlərini baş nazirə vermək barədə, yəni oğluna İlham Əliyevə ötürmək barədə sərəncam imzaladı. 2009-cu ildə yenə referendum keçirildi 7 il sonra. Bu referendumda da bilirsiniz ki, demokratik cəmiyyətin əsas prinsiplərindən biri olan bir nəfərin iki dəfədən artıq prezident seçilməsi qaydası ilə bağlı konstitusiyamızda mövcud olan müddia aradan qaldırıldı. Biz bu zaman da bəyan etdik ki, bu ailəyə aid məsələdir. Yəni, ailə hakimiyyətini uzatmaq, Əliyev hakimiyyətini uzatmaq ölkədə avtoritar rejimi möhkəmləndirmək məqsədinə xidmət edir. İndi də referendumla bağlı irəli sürülmüş təkliflər yenə də Azərbaycanda avtoritar rejimi gücləndirmək, möhkəmləndirmək, demokratik institutların fəaliyyətini məhdudlaşdırmaq, eyni zamanda ailə üzvlərinin başqa birinə artıq hakimiyyəti ötürmək üçün rahat, uyğun mexanizmlər əldə etmək məqsədi daşıyır. Eyni zamanda mülkiyyət hüququ ilə bağlı çox ciddi mürtəci dəyişikliklər var. Yəni, artıq konstitusiya ilə, qanunla insanların mülkiyyət hüququnun pozulması, onların torpaq sahələrinin, digər mülkiyyətlərinin əlindən alınması üçün mexanizmlər artıq müəyyənləşdirilir ki, bu da Azərbaycan cəmiyyətinin gələcəyi üçün həddən artıq təhlükəlidir. Ona görə biz belə bir referendumun keçirilməsinə əleyhinəyik. Eyni zamanda nəzərə alırıq ki, hal-hazırda ölkədə xalqın iradəsini ifadə edəcək bir seçki sistemi mövcud deyil, seçkilər saxtalaşdırılır və bu proses tamamilə hakimiyyətin nəzarəti altındadır. Yəni, belə olan şəraitdə belə bir referendumun keçirilməsi Azərbaycan xalqının mənafələrinə ziddir. Azərbaycan cəmiyyəti üçün çox ciddi problemlər yarada bilər. Müsavat Partiyası dünən öz divanının növbədən kənar toplantısını keçirdi və biz bu toplantıda da burada qeyd etdiyim fikirləri bu və ya digər şəkildə deməli, Azərbaycan ictimaiyyətinə çatdırdıq. Eyni zamanda hesab edirik ki, bütün cəmiyyət bu neqativ dəyişikliklərə ölkənin daha da avtoritar bir cəmiyyətə, ölkədə daha avtoritar bir cəmiyyətin qurulması istiqamətində atılan addımlara qarşı çıxmalıdır. Müsavat Partiyası olaraq biz buna müqavimət göstərəcəyik. Biz bu referendumun keçirilməməsi, əgər bizim iradəmizdən asılı olmayaraq keçiriləcəksə, Azərbaycan xalqına müraciət edərək bu referendumun boykot edilməsi istiqamətində fəaliyyət göstərəcəyik. Eyni zamanda bu məqsədlə Azərbaycan ziyalılarını, Azərbaycan gəncliyini, Azərbaycanda fəaliyyət göstərən ictimai-siyasi təşkilatları, Azərbaycanın gələcəyini düşünən hər kəsi də birgə mübarizəyə çağırmışıq və biz də bu mübarizənin önündə olmağa hazırıq. Arif Bey, bu layihə təsdiqlənərsə, yəni qanun layihəsi təsdiqlənərsə, Azərbaycan xalqı nə gözləyir?
Bilirsiniz ki, hal-hazırda Azərbaycanda normal bir yaşayış şəraiti, normal bir demokratik azad cəmiyyət yoxdur. Elə bunun nəticəsidir ki, Azərbaycan vətəndaşları dünyanın ən gözəl məkanında yerləşən bir ölkəni, öz doğma vətənlərini tərk edib müxtəlif ölkələrə gedirlər. Təkcə Rusiyada Rusiya vətəndaşı olan 2 milyondan artıq azərbaycanlı əmələ gəlib. Yəni, Azərbaycanda normal bir fəaliyyət şəraiti olsaydı, burada yaşamaq üçün normal bir imkan olsaydı, təbii ki, Azərbaycan vətəndaşları Rusiyaya, Belarusa, Türkiyəyə, Avropa ölkələrinə üst tutmazdılar. Yəni, Azərbaycanın ən qabiliyyətli gəncləri Azərbaycanda özlərinə iş tapa bilmir, yer tapa bilmir, özlərinə bir normal həyat şəraiti qura bilmir, ya bunun ucubatından Azərbaycanı tərk etmək məcburiyyətində qalırlar. Heç kəs könüllü surətdə daha yaxşı yaşamaq üçün öz kefindən, deyək ki, Rusiya kimi bir dövlətə üst tutmaz. Çünki Rusiya elə bir dövlətdir ki, orada azərbaycanlılara qarşı təhdid elə dövlət siyasəti səviyyəsindədir. Bununla belə azərbaycanlılar Rusiyaya köçür, Rusiyaya gedir. Rusiyada deməli hesab edirlər ki, hətta Azərbaycandan olduğundan daha yaxşı şərait var. Baxmayaraq ki, bütün bu təqiblər Rusiyada mövcuddur, bununla belə müqayisədə Rusiyada daha yaxşı şərait olduğu üçün Azərbaycan vətəndaşları köçüb Rusiyaya gedir. Çox böyük çətinliklərlə sığınacaq almaq şərti ilə Azərbaycan vətəndaşları, yəni minlərlə, on minlərlə adam Azərbaycanı tərk edərək Avropa ölkələrinə üz tutur, Türkiyəyə üz tutur, başqa ölkələrə üz tutur. Yəni bütün bunlar göstərir ki, Azərbaycanda kifayət qədər acınacaqlı, normal insanın normal yaşayıb, normal həyat quracağı şərait mövcud deyil. Nə siyasətlə, nə iqtisadiyyatla, nə adi yaradıcılıq prosesi ilə məşğul olmaq imkanları yoxdur və belə bir çətinliklərə görə Azərbaycan vətəndaşları Azərbaycanı tərk edir. Hesab edirəm ki, əgər bu referendum baş tutsa və indi prezidentlik müddəti ümumiyyətlə 7 il olsa, parlamentin səlahiyyətləri indi olduğundan daha da məhdudlaşdırılsa, cəmiyyət daha da sıxılsa, ölkədə yaşamaq daha da çətin olacaq və hər bir vətəndaş bu barədə düşünməlidir. Biz öz xoşbəxtliyimizi xarici ölkələrdə, Rusiyada, Avropada, başqa yerlərdə yox, Azərbaycanda axtarmalıyıq. Biz o normal həyat şəraitini bu ölkədə özümüz üçün yaratmalıyıq, çünki bu ölkə bizimdir. Bu ölkənin təkcə dərdləri, bəlaları, problemləri, ərazi bütövlüyü uğrunda mübarizəsi bizim deyil. Bu ölkənin sərvətləri də bizimdir. Bu ölkənin var dövləti də bizimdir. Bu ölkədə bir normal yaşamaq hüququ yaratmaq üçün bizim haqqımız var və biz bu haqqımızdan istifadə etməliyik. Yəni, bu ölkəni tərk edib getməməliyik, bu məsələlərə göz yummamalıyıq və hər bir Azərbaycan vətəndaşı Azərbaycanı yaxşılaşdırmaq, Azərbaycanı gözəlləşdirmək, deyək ki, digər xarici ölkələrdə axtardıqları xoş cəmiyyəti, xoş vəziyyəti Azərbaycanda yaratmaq, sonrakı nəsillər üçün yaratmaq uğrunda mübarizə aparmalıdır. Biz bu mübarizəni aparırıq, başqalarına da bizə dəstək verməyə çağırırıq. Arif bəy, sonda bir sual da verim sizə. Kütləvi mitinqlər olacaq mı əgər dövlət həmin layihəni parlamentə verərsə və ya da bu layihə qəbul olunarsa? Normalda hökmən olmalıdır. Çünki əgər referendum keçirilməsi məsələsi ortalığa qalxırsa və Azərbaycan üçün tali yüklü məsələlər müzakirə olunursa, kütləvi aksiyalar, mitinqlər, nümayişlər, tiketlər və digər aksiyalar keçirilməlidir. Sadəcə bilirsiniz ki, Azərbaycanda sərbəst toplaşma hüququ maksimum şəkildə məhdudlaşdırılıb. Yalnız bir yerdə, yəni məhsul stadionunda və yalnız miting keçirtmək üçün Azərbaycan vətəndaşlarının sərbəst toplaşma hüququ tanınır. Digər bütün ölkə ərazisində və Bakı şəhərinin özündə və digər şəhərlərdə hər yerdə vətəndaşların konstitusiya ilə mövcud olan sərbəst toplaşma azadlığı Azərbaycan hakimiyyəti tərəfindən zorakılıqla məhdudlaşdırılıb. Təbii ki, belə bir şəraitdə kütləvi aksiyalara gedən insanların təqib olunduğu, onların işlərindən azad olunduğu, övladlarına təzyiq edildiyi bir məqamda geniş kütləvi aksiyaların keçirilməsi çətindir. Ancaq bütün bu çətinliklərə baxmayaraq, Müsavat Partiyası olaraq biz bu prosesin ərzində Azərbaycan ictimaiyyətinə müraciət etmək və bütövlükdə çox ciddi bir siyasi hərəkatın yaranmasına cəhd göstərmək niyyətindəyik. Yəni, mən belə başa düşdüm ki, digər müxalifət partiyalarından koalisiyaya qurula bilərdə, Müsavat Partiyası olaraq biz çağırış etmişik. Yəni, istər müxalifət partiyası olsun, istər ictimai təşkilat olsun, istər ayrı-ayrı ziyalılar olsun, gənclik, tələbələr, Azərbaycanın gələcəyini düşünən hər bir kəs bu məsələyə öz töhfəsini verməlidir. Biz mübarizənə olacağıq. Yəni, biz artıq çağırışımızı vermişik və biz mübarizəni aparacağıq. İndi bu nə cür alınacaqsa, birlikdə mübarizə alınacaqsa hesab edirəm ki, bu daha yaxşıdır. Əgər alınmayacaqsa, Müsavat Partiyası öz resursları hesabına, öz imkanları hesabına da bu mübarizəni aparacaq.